Artıq Nazirlər Kabineti tərəfindən 2020-2021-ci tədris ili üçün müəllimlərin sertifikatlaşması qaydaları təsdiq edildi. Sertifikasiya imtihanı ixtisas və kurikulum üzrə aparılacaq. Elə buna görə də Zəfər Kursları Online Hazırlıq Mərkəzi müəllimlərə kömək məqsədi ilə sertifikasiya hazırlığına start verdi. Dərslər online təşkil olunur. Siz də sertifikasiya imtihanında yüksək bal toplamaq istəyirsinizsə, Zəfər Kurslarının Online Hazırlıq Mərkəzinə müraciət edin. Hər vaxtınız xeyirli olsun, hörmətli və dəyərli izləyicilərimiz. Yeni bir iş həftəsində təbii ki, biz yenidən sizin görüşünüzə gəldik. Təhsilə dair verilişinə baxırsınız və bugünləri təhsillə bağlı bir sıra suallara aydınlıq gətirəcəyik. Təhsillə dedikdə əslində bizim bugünkü mövzumuz Zəfər kurslarında abituriyent hazırlığıdır. Yəni, abituriyent hazırlığı ilə bağlı sizi maraqlandıran bir sıra sualların cavabını məhz bizim verilişdən tapa biləcəksiniz. Və bugünkü qonağımızı təqdim etmək istəyirəm sizə. Qonağımız Zəfər Kursları Neftçilər Filialının müdür müavini Lalə Məmmədlidir. Lalə xanım, xoş gördük sizi, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Lalə xanım, əslində mən girişdə qeyd etdim ki, təhsillə bağlı bir sıra məqamlara, amma ona da toxunacaq. Çünki buradan çatdıracağımız bəzi məlumatlar var. Məsəl üçün, imtihanlarla bağlı, blok imtihanları ilə bağlı ki, bilirəm ki, siz elə başda bu məlumatı çatdıraq ki, artıq onundan sonra demişdilər ki, blok imtihanları başlayacaq, start veriləcək və buyurun, söz sizdədir. Bəli, bəli, artıq əvvəlcə sizi salamlayıram, hər kəsi salamlayıram, bizi izləyənlər. Artıq blok imtihanlarına start götürülür. İnşallah ayın 13-ü və 14 avqust tarixlərində 2-ci və 3-cü qruplarımız üzrə blok imtihanları olacaq. Bizim də abituriyentlərimiz təbii ki, bu imtihanda iştirak edəcək. Öncəliklə, öz abituriyentlərimiz olmaqla bütün abituriyentləri belə deyim də, uğurlar arzulayıram hər birinə. Həm də təbrik edirik. Təbrik edirik. Çünki hər kəs bu anı gözləyirdi, biraz qeyri-müəyyənlik var idi ki, imtihanlar olacaqmı, olmayacaqmı? Düşünün ki, illərlə hazırlaşan abituriyentlər var ki, elə sizin abituriyentləriniz də var və onlar üçün necə ağır idi bu müddəti keçirmək və biz həqiqətən həm uğurlar dilirik, həm təbrik edirik bu münasibətlə. Biz onların tarixləri öncədən məlum idi əslində. Bütün uşaqlarımız, artıq abituriyentlərimiz özlərini fokuslamışlar ki, müəyyən tarixdə artıq bizim imtihanlarımız olacaq. Dəfələrlə bu imtihan tarixləri dəyişdi və abituriyentlər üçün həqiqətən də bu mənfi bir təsir göstərirdi. Amma buna baxmayaraq biz və abituriyentlər, valideynlər, müəllimlər olaraq əlimizdən gələni elədik ki, abituriyentlərimiz bu mərhələni uğurla başa vursunlar. İnşallah ki, gözlədiyimiz nəticələr olar. İnşallah ki, abituriyentlərimiz həqiqətən də yüksək nəticələrlə bizi sevindirərlər, valideynlərini sevindirərlər. Görək də, yəni biz də gözləyirik ayın 13-14 olacaq imtahanların nəticəsini. İnşallah həqiqətən abituriyentlərimizdən yaxşı nəticələr gözləyirik. Çünki bilirik ki, istər Zəfər kurslarında olsun, istər digər abituriyentlərimiz var ki, onlar da belə deyə də illərlə hazırlaşdılar, zəhmət çəkdilər və bu zəhmətlərinin bəhrəsini həm valideynlər, bura valideynlər, müəllimləri və abituriyentlər bu üçünü qatmaq istəyirəm. Bu haqda biraz sonra yenə toxunarıq, amma Zəfər kursları hər zaman abituriyentlərin yanındadır. Həm o müəllimlərin biliyi, savadı mütləq onlara ötürülür. Amma eyni zamanda da sizin kampaniyalarınız var ki, bu kampaniyalar vasitəsilə hər bir ailə, belə deyə də, bu sizin verdiyiniz təhsildən yararlana bilirlər. Və indi hal-hazırda nə kimi kampaniyanız var? Belə deyim də, 12 ildə artıq fəaliyyət göstəririk Zəfər kursları olaraq və 12 ildə əlimizdən gələn bütün köməkliyi abituriyentlərimiz üçün eləməyə hazırıq və hər zaman da davam etdiririk bunu. Çünki bilirik ki, yəni, hər kəs eyni təbəqədə yaşamır, hər bir ailə istəyir ki, öz övladı təhsil alsın, yüksək nəticələr göstərsin. Buna qədər də Zəfər kursları əlindən gələn bütün köməkliyi abituriyentlərimiz üçün, valideynləri üçün göstərir. İndi keçən ötən verilişlərimizdə də qeyd etmişdik, ayın 10-una qədər, 10 avqust tarixinə qədər, yəni bugün son gündür, 30%-li endirim kampaniyamız var idi və buradan bütün valideynlərə səslənmək istəyirəm ki, saat 7-yə qədər qeydiyyatdan keçənlərə bu 30%-li endirim kampaniyamız şamil olunacaq. Bəlkə belə dediyimiz anda 30% endirim çox az bir rəqəm kimi göstərmək olar. Amma düşünəndə ki, şagirdlərimiz bizə bir ildən çox, yəni 10 ay tədris müddəti keçirlər və 10 ayda hər ay bu 30%-li endirim onlar üçün keçərli olur. Yəni, hansı qiymətlə ki, müqavilə bağladılar, həmin müqavilə il boyunca onlara keçərli olur. Ona görə də tam arxayınlıqla deyə bilərəm ki, yəni abituriyentlərimiz bu yüksək endirimdən
yararlansınlar. Yəni bu yüksək öndürümdən istifadə etsinlər və təhsil haqlarını belə deyim də valideynləri üçün bir növ köməkli etmiş olurlar həm də abituriyentlərimiz bu öndürümdən qeydiyyatdan keçdikləri zaman. Bugün son gündür. Bugün son gündür, hörmətli tamaşaçılar. Siz hal-hazırda gördüyünüz, ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayaraq qeydiyyatdan keçə bilərsiniz və bu endirimdən siz də yararlana bilərsiniz. Biz isə davam edirik. Beləliklə, belə deyək, bu abituriyentlərimiz imtihan verəcəklər, amma yeni abituriyentlər var ki, onlar da növbəti illər üçün hazırlaşmalıdırlar mütləq şəkildə. Və neçənci sinifdən sizcə məqsədə uyğundur ki, bir şagird artıq abituriyent kimi hazırlığa başlasın? Əslində, valideynlər əvvəllər 9-10-cu siniflərdən abituriyent hazırlığına qoyurdular şagirdlərimizi. Amma indiki dövrdən baxırıq ki, imtihan səviyyələri çətinləşir. Artıq suallar get-gedə, belə deyək də, yeni sistemlərə uyğun olaraq keçirilir. Dərsliklərimiz il-ildən dəyişir. Kurikulum sistemi ilə artıq dərslər tətbiq olunur. Açıq suallar, situasiya sualları. Yəni, o qədər məsələlər artıq ki, kitablarda, dərsliklərimizdə. Valideynlər düşünürlər ki, artıq 9, 10, 11 və yaxud da 8, 9, 10, 11-ci siniflər üçün hazırlıq daha effektiv olar. Əslində, Zəfər kursları abituriyent hazırlığında 8-ci sinifdən etibarən başlayır. 8, 9, 10, 11-ci siniflər. Lakin bu o demək deyil ki, şagird 9-cu sinifdə oxuyursa və yaxud da 10-cu sinifdə oxuyursa və yaxud artıq 11-ci sinifdirsə, o artıq bizə qoşula bilməz, yəni bizdən təhsil ala bilməz. Xeyr. Bütün yaş qrupları, dediyim kimi 8, 9, 10, 11-ci siniflər istənilən ildən etibarən zəfər kurslarında təhsil alma hüququnu əldə edə bilərlər. Hətta onu da vurğulayım ki, bəzən əvvəlki illərdə məzun olmuş şagirdlər olur, hansı ki nəticələri yüksək olmur və yaxud da istədikləri ali məktəbə qəbul ola bilmirlər. Məzun qrupları adlandırırıq biz onları. Məzunlarımız da istənilən zaman bizə müraciət edib qeydiyyatdan keçməklə belə deyək də həmin dərslərimizə qoşula bilərlər. Çox gözəl və mən tamaşaçılarımızın nəzərinə çatdırım ki, bizim artıq ikinci qonağımız da Və mən qonağımızı təqdim etmək istəyirəm ki, Zəfər Kursları İnşaatçılar Filialının müdürü, təhsil üzrə ekspert Elçin Əfəndi. Elçin müəllim, sizi salamlayıram. Və bilirəm ki, artıq belə deyə də, bugünkü tarixdən bir çox sahələrdə işlər bərpa olunduğu üçün Bakımıza xas olan bir məqam var. Bu da tıxaclardır. Bir müəyyən belə deyə də, səbəblərdən Elçin müəllim bir az verilişimizə gec qoşuldu. Amma çox təşəkkür edirəm ki, yenə də gəldiniz, özünüzü çatdırdınız. Elçin müəllim, biz Lalə xanımla artıq söhbətimizə başlamışıq və hansı məqama toxunduq ki, artıq sevindirici bir məqamdır, blok imtihanları yaxınlaşır. Həqiqətən biz də həyəcan keçirdirik, çünki biz də gözləyirdik ki, görən necə olacaqdır. Lalə xanımla bu haqda danışdıq, sonra belə deyək, əlavə edəcəkləriniz varsa bununla bağlı, yəni buradan bir motivasiya olaraq abituriyentlərə nələr söyləmək istəyirsiniz? Blok imtihanı bilirsiniz, ayın 13-14 inşallah blok imtihanlardır 2 və 3-cü ixtisas qrupları üçün. Eyni zamanda əlavə xaric dildən imtihan verən 1 və 4-cü qruplar üçün imtihanlardır. Bütün abituriyentlərə uğurlar arzu edirəm və onlardan tövsiyəm odur ki, daha doğrusu onlara diqqətli olsunlar imtihan suallarından işləyərkən. Özlərini çətin düşəcək deyə indidən özlərinə belə deyə onu aşılamasınlar ki, imtihanda asan sual belə onlara çətin kimi görsənməsin. Düşünürəm ki, yaxşı yaza biləcəklər. Yəni, imtihan suallarına diqqətli olsalar, yaxşı nəticə əldə edə biləcəklər. Yer gəlmişkən, ötən ilin nəticələrindən biraz danışaq mı? Yəni, ötən ilin nəticələri necə olmuşdu? Bizdə ümumiyyətlə, ötən illəri nəticə çox yüksək idi. Yəni, 348 abituriyentimiz 11-ci siniflər yüksək nəticə əldə etmişdilər. Düzdür, onların içərisində 10-15 nəfər civarında ali məktəb qazana bilmədilər. Onlar təbii ki, biz onların valideynlərlə daimi ünsiyyət qurduğumuz zaman bildirirdik ki, övladlarında müəyyən problemlər var, müəyyən məsələlər var ki, onlar aradan qaldırılmalıdır. Amma yaxşı oldu ki, onlar ən azından kollecilərə qəbul oldular. Bəziləri də 5-ci ixtisas qrupundan İdman Akademiyasına ötənləri qəbul oldular qabiliyyət imtihanı verməklə. Amma ümumi nəticəmiz yaxşı oldu. Ötənləri səhv etmişsə 99% təhsil alanlar qəbul oldular ali təhsil müəssisələrinə və orta ixtisas təhsil müəssisələrinə. Və düşünürük ki, bu ilki ildə də yenə yüksək nəticələrimiz olacaq və demək olar ki, pandemiyanın və distant təhsilin elə də bizə maneçiliyi olmayacaq. Çünki biz distant təhsili demək olar ki, ilk qədəm qoyan kursuq və bunu ilk tətbiq edən kursuq. Ona görə düşünürəm ki, nəticəmiz yaxşı olacaq. Həqiqətən, bu da çox maraqlı məqamdır. Təbii ki, hər il onsuz da məzunların, belə daha doğrusu bu abituriyentlərin qəbul imtihan nəticələrini ölkə olaraq hər kəs gözləyir. Çünki valideynlər təbii ki, ən həyəcanlı onlardır. Kiminsə qohumunda, əqrabasında mütləq abituriyent var. Amma bu il xüsusən də biz gözləyirik. Çünki bu pandemiyanın gətirdiyi bir yeniliklər oldu, bəzi çətinliklər oldu. Görək, nə
kimi bu il belə deyilə, yəni fəsadlar mı olacaq, yoxsa bəlkə daha da yaxşı nəticələr olacaqdı? İndi bunu təbii ki artıq avqustun sonlarına doğru bilə biləcəyik. Onda da sizi inşallah dəvət edəcəyik. Bəlkə də elə yüksək nəticə toplayan abituriyentlərinizlə birgə gəldiniz. İnşallah. Və maraqlıdır, məzunlar üçün proqramlar necə təyin olunur, Lalə xanım, bu haqqda danışaq. Bayaq da qeyd elədiyim kimi məzun qrupları bizə müraciət edə bilərlər. Təbii ki o ötən illərdə məzun olmuş şagirdlərimiz. Bura belə deyək ki keçən ildə olmuş, 10 il bundan əvvəl olmuş da şagirdlərimiz var ki, elə şagirdlər var, həqiqətən yüksək yaşına müraciət edirlər və istədikləri ali təhsil müəssisəsinə qəbul olurlar. Məzun qruplarımız üçün əsasən dərslərimizi səhər saatlarında eləyirik. Bunu eləməkdə məqsəd nədir? Onsuz da məzunlarımız məktəbdə iştirak etmirlər. Artıq məktəb prosesini başa çatdırıblar. Və məktəbləri olmadıqlarına görə biz rahatlıqla onlara səhər saatlarında dərslər təşkil eləyə bilirik. Həftədə 3 dəfə dərsləri keçirilir. 12 saatlıq və yaxud da 14 saatlıq dərs proqramı əsasında tədris olunur. Səhər saatlarında dərsə başladığımız üçün artıq onların kifayət qədər vaxtı olur ki, əlavə dərslərimizdə iştirak eləsinlər. Günorta olan dərslərimizə bəzən tələbələrimiz qoşulurlar. Hər hansı bir mövzunu başa düşməyiblərsə, məsələn deyək, hər hansı bir fəndən səhər saatlarında dərs keçib müəllim həmin mövzunu başa düşməyib. Bizim 11-ci siniflərimizin günorta saatlarında dərsləri başlayır. Həmin dərslərdə iştirak etməklə artıq o mövzunu daha mükəmməl şəkildə mənimsəyə bilirlər. Və həmçində qeyd edim ki, biz onlar üçün kursumuzda hər zaman şərait yaradırıq ki, hər hansı bir otaq olsun, hər hansı bir belə deyək də sinif otağımızda olsun, oturub iştirak eləsinlər, testlərini işləsinlər, müəllimlər kursda olurlar, onsuz da yoxlasınlar testlərini və yaxud da hər hansı bir dərs izahı lazımdırsa, müəllim 5 dəqiqəlik tənəffüs aralığında belə, dərs aralığında belə həmin mövzunu şagirdlərimizə başa sala bilirlər. Və illərin təcrübəsi göstərir ki, məzunlarımız illərdir, məsələn bizə müraciət edir, bəzən deyir ki, 10 ildir artıq hazırlaşıram, amma heç bir nəticə əldə edə bilməmişəm və yaxud da illərdir hazırlaşmıram. Görəsən bu yeni proqramla hazırlaşsam mənə necə olacaq? Bir də onların elə bir problemi var ki, onlar biz ənənəvi qaydada təhsil almışıq və ənənəvi qaydada dərsləri görmüşük. Allah artıq onlar studiya məsələləri olsun, açıq suallar olsun, kurikulum sistemi olsun, ümumiyyətlə onlardan anlayışları olmayan məzunlarımız var və həmin məzunlar müraciət etdikləri zaman biraz daha artıq tədirgin olurlar ki, görəsən mövzular necə olacaq? Görəsən mən bu proqramı qavraya biləcəmmi? Mənim üçün çətin olmayacaqmı? Ona görə də tam arxalıqla deyə bilərəm ki, zəfər kursları, müəllimlərimiz, biz, yəni əlimizdən gələn köməkliyi onlar üçün göstəririk ki, həqiqətən də artıq onlarda bir belə deyək ki, könül sınıqlığı var. Neçə ildir artıq müraciət edirlər, qəbul ola bilmirlər. Onlar üçün əlimizdən gələn dəstəyi göstəririk. Və təbii ki, deyək ki, bir il qəbul ola bilməyən məzunlar var ki, onlar da təbii ki, siz qeyd etdiyiniz kimi heç də ruhdan düşməsinlər. Birinci dəfədən deyil, ikinci dəfədən, hətta üçüncü dəfədən də qəbul ola bilərsiniz. Əsas odur ki, bu istək sizin içinizdə sönməsin. Çünki bəzən olur ki, birinci il qəbul ola bilməyənlərin artıq içində bir istək sönür, ümidsizlik yaranır. Amma belə deyil. Necə deyərlər? Ümid ən sonda ölər. Mən düşünürəm ki, neçə dəfədən də olsa qəbul olmaq mümkündür. Yeri gəlmişkən, mən bir elanı nəzərinizə çatdırmaq istəyirəm. 8, 9, 10 və 11-ci sinif şagirdlərinin nəzərinə Zəfər kurslarında bugün 30% endirim kampaniyasının son günüdür. Ona görə saat 19-a qədər qeydiyyatdan keçərək bu endirimdən siz də yararlana bilərsiniz. Əlaqə nömrəsi 055-712-0595 hal-hazırda ekranlarda görürsünüz. Bu şansdan, bu fürsətdən siz də yararlanın. Çünki elə ailələr var ki, oradan bir neçə yəni övlad, uşaq, abituriyentdir, hazırlığa gedir və bu 30% düşünürəm ki, sizin üçün çox önəmli ola bilər. Biz isə davam edirik və təbii ki, Elçi müəllim, sentyabrdan dərslər necə keçiriləcək? Bu sual hal-hazırda hər kəsi maraqlandırır. Burada istər abituriyent olsun, istər kiçik sinif yaşda olan uşaqlar olsun, onların valideynləri olsun. Çox-çox, həqiqətən bizim YouTube kanalımızda da, bizim verilişin sonunda, yəni şərh bölməsində yazırlar ki, nəhayət ki, bizə deyin ki, dərslər necə olacaq? Amma bunu düşünürəm ki, hal-hazırda imum təhsil məsələlərində necə olacaq? Biz hələ ki, buradan deyə bilmirik. Amma sizin şirkətdə necə olacaq? Gəlin bu haqda danışaq. Qeyd edim ki, bu həftə ərzində Nazirlər Komiteti yanında operativ qərargahın verəcəyi informasiyadan asılı olaraq artıq belə deyək, ictimaiyyət bəlli bir informasiya əldə edəcək, məlumat əldə edəcək. Sırf bu həftə briefing təhsillə bağlı nəzərdə tutulur və ona müvafiq olaraq yəqin ki, hər kəsən öz informasiyasını alacaq. Amma zəfər kursları olaraq, zəfər təhsil şirkətləri qrupu olaraq biz qarşımızda iki belə deyək, yol var. Hər iki yoldan istifadə edəcəyik. Birinci yolumuz ondan ibarətdir. Ənənəvi qaydada əgər dövlətimiz qərar verirsə, təhsil ənənəvi qaydada olsun, sentyabr ayının 15-dən etibarən həll olduğu kimi bilirsiniz, biz tez başlayırıq dərslərə. Ənənəvi qaydada dərslərimizi aparacağıq. Eyni zamanda distant formalı təhsilimiz davam edəcək. Nə üçün distant formalı təhsili davam etdirəcəyik biz ənənəvi əgər başlayarsa?
Bilirsiniz, bu vaxta qədər bölgələrdən bizə müraciət edənlər var idi, amma bizim bölgələrdə müəyyən filiallarımız yox idi. O nöqtəyə nəzərdən, məsələn, Azərbaycanın bütün rayonlarından müraciət edən şəxslər rahatlıqla bizim dərslərimizə qoşula biləcəklər. Eyni zamanda, məsələn, şagirdlər olurdu ki, Bakı şəhərində müxtəlif rayonlarda yaşayırdılar, Qaradağ rayonunda və ya da deyək Xəzər rayonunun ucqar bir bölgəsində və həmin şəxslərin gəlib getmək kimi bir problemləri olduğu üçün vaxt qazanmaq istəyirdilər. Onlar da eyni zamanda distant təhsildən yararlana biləcəklər. Yəni paralel olaraq həm distant təhsili, həm də ənənəvi təhsili aparacağıq. Və sentyabr ayından etibarən də dərslər ki, ənənəvi qaydada qərar verilsə ki, artıq başlanılsın. Biz yenə də təbii ki, qruplarımızda 8-10 nəfər sayla dərslərimizi eləcə başlayacağıq. Distant təhsildə də yenə də 10-15 nəfər şəxsən bunu aparacağıq. Düşünmürəm ki, burada hər hansı bir sıxıntı olsun. Əsas odur, istəyən belə deyək, elmə, təhsilə, öyrənməyə maraqlı şəxslər olsun ki, biz onlara dəstəyimizi verə bilək. Və təbii ki, briefing keçiriləndən sonra təbii ki, ictimaiyyətə məlumat veriləcək, hansı qərar qəbul olundu, amma öz növbəmizdə biz də sizi dəvət edəcəyik ki, buradan yenə də tamaşaçılarımıza o məlumatı verəsiniz. Həqiqətən də yəni düşünürəm ki, bu aylar xüsusən də hər kəs bu məlumatları gözləyir və nəyin necə olacağını hər kəs gözləyir. Aydınlıq gətiriləcək, artıq az qaldı. Deyirsiniz ki, bu həftə ərzində keçirilməlidir briefing. Xüsusən də təhsillə bağlı elçi müəllim deyir ki, briefing buna əsr olunacaq. Bilirsiniz ki, çünki bəzi şəxslər gözləntidədirlər, bir hər il ölkəmizin belə deyək, müxtəlif bölgələrindən ali təhsil məsələlərinə Bakı şəhəri olsun, Sumqayıt şəhəri olsun, Gəncə şəhəri olsun, qəbul olan nə qədər tələbələr olur. Yəni bunlar gəlirlər, bilirsiniz, burada məskunlaşırlar, kirayə evlər tuturlar. Yəni bunlar hamısı vacib şərtlərdir ki, öncədən artıq informasiya verilsin və hər kəsən öz işini necə deyərlər bilsin. Bəli. Və blok imtahanlarına hazırlaşan, yeni hazırlaşan abituriyentlər var. Amma artıq bir son bir neçə gün qalıb. Artıq qeyd olundu ki, 13-14-də ilk bəli, ikinci və dördüncü, ikinci və üçüncü qrup, bəli, bəli. İkinci və üçüncü qrup imtahanları keçiriləcək. Təbii ki, onlar üçün buradan elçi müəllim səsləndi, amma yeni hazırlaşan abituriyentlər üçün nələr söyləmək istəyirsiniz? Yəni qruplarımızda dərslərimiz həftədə 3 dəfə 12 saatlıq dərs proqramı ilə keçirilir. Bütün qruplar üzrə bu belədir, yəni birinci qrupdan dördüncü qrupa qədər. Beşinci qrupda dərslərimiz 3 fəndən tədris olunur, ana dili, riyaziyyat və ingilis dilindən. Gün orta saat 3-də başlayır dərslərimiz, 7-8-ə qədər bəzən olur ki, dərslərimizin müddəti davam edir. Ayda 2 dəfə şagirdlərimizi imtihan edirik. Yəni, uşaq kursa başladı, biz onu səviyyə təsbit imtihan edib, kateqoriyalı qruplarda yerləşdiririk. Qruplarımız A, B, C qruplara olaraq bölünür. Daha sonra bir ay biz şagirdə, abituriyentə dərs tədris edirik və bir ayın sonunda həmin imtihanın nəticəsini yoxlayırıq və valideyn iclasları təşkil edirik ki, valideynlə bərabər şagirdimizin bir aylıq tədris müəssisəsində öyrəndiklərini müzakirə edək. Yəni, hansı fəndən yaxşı yazıb, hansı fəndən zəif yazıb, harada boşluğu var, harada zəifliyi var. Əgər hər hansı bir fəndən zəifliyi varsa, onu araşdırıb hansı səbəbdən yarandığını belə deyək də ortaya qoyuruq. Əgər dərs yönümlü bir zəiflikdirsə, əlavə dərslər təşkil etməklə həmin zəifliyi aradan qaldırmağa çalışırıq. Yəni, bu şəkildə şagirdlərimizi bir növ belə deyək də tələbə adını qazanmağa addım-addım irəlilədirik. Təbii ki, burada bizim rolumuz, valideynlərin rolu, bizim kollektivin rolu, yəni böyükdür təbii ki. Qruplarımıza onu demək istəyirəm ki, abituriyentlərimizə gec olmadan hazırlıqlara qoşulsunlar, dərslərinə başlasınlar. İndi artıq avqustun sonudur, bilirəm, hamısı tətildədirlər. İndi tətildən belə deyək də o tətil ruhu ilə qayıtmağa çalışırlar. Amma biz məsələn abituriyentlərimizə bunu da elədik ki, siz də bilirsiniz ki, bir ay öncədən onlayn formada dərslərimizə başladıq. Bunu nə üçün etdik? Şagirdlərimiz mart ayından etibarən dərslərdən yayınmışdılar və istər-istəməz abituriyent özünüz də bilirsiniz, 2 gün belə dərsdən uzaqlaşdığı zaman müəyyən şeyləri unuda bilir. Ona görə də biz avqust ayından, yəni iyul ayından avqust ayına qədər bu dərslərimizi keçirdik. İndi həmin şagirdlərimizi imtahan edəcəyik avqustun sonunda və onların o nəticələrinə görə qruplaşdıracaq. Amma bizə yeni qoşulan abituriyentlərimiz təbii ki, onları da ayrıca imtahan etməklə yenidən yeni qruplarımıza salacaq ki, artıq onlar bir aylıq dərslərindən keçməmişdilər və yenidən sıfırdan mövzularımız başlayacaq. Çox sağ olun, Lalə xanım, ətraflı məlumat verdiniz və yəqin ki, razılaşırsınız ki, özünüz də çünki müəllimsiniz. Azərbaycanda, eləcə də dünyada da belədir, ən çox müraciət olunan, ən çox istənilən, seçilən peşələrdən biri müəllimlikdir. Bu ixtisasa hər il bilirəm ki, yüzlərlə, minlərlə tələbə qəbul olur və bu tələbələrin sonunda işə qəbulu, işlə təmin olunması məsələsi olur. Amma bilirəm ki, müəllimlər təyinat da alırlar, bu da çox gözəl
bir məqamdır ki, universiteti bitirdikdən sonra təyinat alırsan və hər hansısa bir bölgəmizə gedirsən, orada müəllim işləyirsən, öz ayaqlarının üzərində durursan, əməlli başlı müstəqil bir həyata qədəm basırsan. Bu çox gözəl bir duyğudur. Əslində buradan yəni indi universitetlərdən məzun olanları da təbrik edirəm ki, bu duyğunu yaşayacaqlar həqiqətən. Və sözümü nəyə gətirirəm? Elçi, mən belə uzun-uzun danışdım. Sizdə müəllim işləmək üçün, çünki sizin böyük kollektiviniz var, bir çox filiallarınız var. Bu da deməkdir ki, sizin iş yerləriniz var, vakansiyalarınız var. Bəli. O vakansiyaları qəbul olmaq üçün nə etmək lazımdır? Hara müraciət etmək lazımdır? Və siz müəllimləri imtihan edirsinizmi? Biz yaxşı belə deyək, sual verdiniz. Müəllimləri ümumiyyətlə seçərkən peşəkar müəllimləri üstünlük veririk sözün açığı. Və bir dəfə imtahan götürmüşük vakant yerlərə görə. Yenə də vakant yerlərimiz olduğu üçün təkrar imtahan keçirəcəyik. Və müəllimlər müraciət edilə bilərlər. Kimlər ki, imtahanlarımıza şəkillənmək istəyirsə və zəfər kursların əməkdaşı olaraq çalışmaq istəyirsə, onlara yaxın olan filiallara CV təqdim etməklə, yəni özləri haqqında informasiyanı təqdim edirlər. Və imtahan tarixində biz onlara imtahana buraxış vərəqəsini təqdim edirik. İmtahanlarımız ola bilər onlayn və yaxud da ola bilər fərdi qaydədə müsahibə şəklində olsun. İstənilən halda onlara məlumat verib dəvət edirik ki, filan tarixdə sizin imtahanınızı. Növbət həftə ərzində, daha doğrusu bu həftə ərzində imtahan keçirilməsi nəzərdə tutulur. Onun üçün də bütün hansı ki, iştirak etmək istəyən müəllimlər var, bizdən çalışmaq istəyən müəllimlər var. Onlara buradan müraciət edirəm. Yəni, burada çəkinəcək bir şey yoxdur. Hər kəsən öz biliyinə görə qiymətləndirilməsi aparılır. Ona görə müraciət edib imtahanımıza iştirak eləsinlər. Çünki növbəti tədris ilindən, artıq 2020-2021 tədris ilindən həmin müəllimlərimizi biz vakant yerlərimiz üzrə yerləşdirəcəyik. Hansı filial onlar üçün yaxındırsa, hansı şöbə yaxındırsa, həmin filial üzrə də dərslərinin tədrisi ilə məşğul olacaqlar. Çox gözəl. Bax, buradan bir elanımız da o olsun ki, əgər müəllimlik ixtisasına yiyələnmişsinizsə, bu peşənin yiyəsisinizsə və iş axtarırsınız, hal-hazırda çox şəffaf şəkildə siz zəfər kurslarına müraciət edirsiniz, orada imtihan keçirilir və siz bu imtihanlarla keçə bilirsinizsə və salam, sizin iş yeriniz təmin oldu. Çünki ümumiyyətlə, nəinki indiki dövrdə, bütün dövrlərdə iş insan üçün çox önəmli bir şeydir. Yəni, həyatını keçirdilmək üçün, ailəsini, belə deyək, hər bir şeydən təmin etmək üçün insan mütləq işləməlidir. İstər qadın, istər kişi, xüsusən də müəllimliyi seçən xanımlar olur daha çox. Həmişə də mənim nənəm də deyirdi, rəhmətlik deyirdi ki, qadının ən gözəl qadın üçün peşə müəllimlikdir. Əvvəl dərk etmirdim bu sözün mənasını, amma indi çox dərk edirəm. Həqiqətən də çox düz deyib, çox doğru deyib. Çünki müəllimliyi çox gözəl, gedirsən, uşaqlarla çalışırsan, vaxtında evinə gəlirsən, həm evin işindən də məşğul olursan, həm öz işini də görə bilirsən. Bax, burada bir çox üstünlükləri var. Yəni, kimdən gəldi bunu demək istədim. Biz isə davam edirik. Və bəlkə bir kampaniyanı bir də xatırladıq, Lalə xanım. Olar. Bugün son gündür artıq, 10 avqust tarixində. Onu da qeyd edeyim ki, bugün abituriyentlərimiz üçün də 30%-li endirim kampaniyamızın son günüdür. Bununla yanaşı sertifikasiya hazırlığına hazırlaşan müəllim namizədləri var idi. Onlar üçün də 25%-li və 15%-li endirim kampaniyamız var idi ki, bir fəndən qeydiyyatdan keçənlər üçün 15% idi, iki fəndən qeydiyyatdan keçənlər üçün 25%-li endirim kampaniyamız var idi. Bu, hər iki kampaniyamızın bugün son günüdür. Saat 7-yə qədər yaxınlaşı filiallarımızın hər hansı birində qeydiyyat keçsələr, əlaqə saxlasalar bizlə, o zaman həm 30%-li endirimdən abituriyentlərimiz yararlanmış olacaqlar, həm də 15 və 25%-li endirimimizdən sertifikasiya hazırlığına gedən müəllim namizədlərimiz yararlanmış olacaqlar. Aha, çox gözəl və hal-hazırda hörmətli tamaşaçılar, ekranlarda gördüyünüz nömrələrlə əlaqə saxlayaraq bu kampaniyadan yararlana bilərsiniz, yəni qeydiyyatdan keçə bilərsiniz. Elçin, mən bir də bir məqama aydınlıq gətirmək istəyirəm. Yəni siz istəyirəm ki, siz gətirəsiniz. Dediniz ki, peşəkar müəllimlərə üstünlük veririk. Amma əgər deyək ki, gənc müəllimdir, amma həqiqətən də savadına güvənir. Yəni bu müəllimlərə də təbii ki, etiraz etmirsiniz də. Qəbul edirsiniz yəni. Onları da bütün müəllimlər biz test mərhələsindən keçdikdən sonra biz onları müsahibə mərhələsinə dəvət edirik. Müsahibə mərhələsində də təbii ki, öz biliklərini, bacarıqlarını təqdim edən. Nəyə diqqət edirsiniz? Burada bir belə deyək. Diqqət yetirdiyimiz məqam onların savadıdır. Daha çox sünif verdiyimiz savadı təbii ki. Eyni zamanda şahidlə işləməyə qabiliyyətidir. Onların psixologiyası yerində olmalıdır. Bilirsiniz ki, bu vacib şərtdir bizim üçün. Bəzən olur, elə bir şahidlə, elə bir abituriyentlə müəllim rastlaşır ki, yəni orada artıq hisslərini, səbrini zilovlamağa bacarmalıdır. Yəni biz bunu test edirik, bunu da yoxlayırıq. Eyni zamanda açıq dərs məsələsi var. Müəllim hər hansı bir mövzu üzrə açıq dərs verir, təqdim eləyir. O dərsin keçirilməsi, həmin dərsin şagirdə, abituriyentə çatdırılması məqamına diqqət edirik. Əlbəttə, bizi qani etdiyi kimi izah verirsə, sonra o müəllimlə əmək müqaviləsi bağlayırıq və artıq bizim əməkdaşımız hesab olunur.
Bəli. Və bizim artıq son dəqiqələrimiz gedir. Hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, siz zəfər kurslarına müraciət edərək, istər abituriyent hazırlığı olsun, istər müəllimlərin sertifikasiya imtihanına hazırlığı olsun, istər müəllimlərin işə qəbuluna hazırlığı olsun, bütün hazırlıqlardan yararlana bilərsiniz və yeri gəlmişkən məktəbə qədər hazırlığını da mən vurğulamaq istəyirəm ki, o hazırlıqlarda mövcuddur. İstənilən sinifdən siz müraciət edə bilərsiniz. Artıq mənə qeyd edirlər ki, vaxtımız da sona çatdı. Mən sizə təşəkkürümü bildirirəm studiyamıza gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonaqları, Zəfər Kursları İnşaatçılar Filialının müdürü, təhsil üzrə ekspert Elçin Əfəndi və Zəfər Kursları Neftçilər Filialının müdürü, müdür müavini Lalə Məmmədlidir. Belə hörmətli tamaşaçılar, daha bir buraxılışımızın sonuna gəldik, çatdıq. Sabah yenidən görüşmək ümidilə, sağ olun. Mən Dadaşova Nərmin, Zəfər kurslarında müəllimlərin işə qəbulu proqramı üzrə hazırlaşaraq 59 bal topladım və bu balla Respublika birinciliyini əldə etdim. Təşəkkürlər Zəfər kursları. Zəfər kursları, uğura gedən əmin addımlar.